Davam eləyirik. Loğman müəllim. Bacı mağnısı müşəmməl idi. Deyir, yaxşı bacı, qardaş, elə düşmən deyilməkdir. Allah Allah, mənim ekspertlərim dediyim mövzuma çıxırıb, qoy nə gəldi eləyəkdir. Yaxşı mənada. Nə oldu yenə? Sən oxu, oxu. Ay, oxuyarsan sonra, otur. Ya. Oxu, mənə bu dəqiqə əsəbiyyəm, qoy oxusun. Mənim əsəbiyyəm sakitləşir, oxu. Eşidilmə, o mikrofonu da ötürün, da, nə olar? Ay, şey Məmatinin dostu. O mikrofonu. Amı da, deyəl. Bülbüllər. Bülbüllər bağa gələr, səsə sorağa gələr. Eşid oğlan anası gəlin ocağa gələr. Bülbüllər bağa gələr, səsə sorağa gələr. Fatma xanım verdi bu mahnını, sifariş elədi. İmeyini əsas da bu mahnını oxudun. Zənci qoşacam, ver mənə Osman. Əyləş, bəsdir. Bu cünlük də bəsdir. Sən elə belə get-gedə məşhurlaşa, maşhurlaşa. Aydındır. Hər halda sakin olaq. Sənin işinə baxırdım, bax, bunun ucbatından sənin işin yarımçı qaldı. Baxma o tərəfə, baxma, Fatma xanıma bax. Götürün mikrofonu, dediyimiz kimi, ərizə yazılacaq və s. və ilə axır. Amma heç kim bir qanun tərəfini deyirik ki, heç kim o qızılları zorla ala bilməz. Amma görün nə qədər bu adamların ehtiyacı var ki, onlar o... Bilirsiniz də, Lombard 3 faiz, daha doğrusu neçə faizinə götürür bildiyim qədər? 1000 manatlı qızlar elə 300-400 manat verir də. Onlar da 280 manat pul götürüb, hələ onu ödəyə bilmirlər. 14 manat aylıq ödəniş edirlər. Yəni, vəziyyətlər o yerdədir. Amma inciməsinlər qohumları məndən, kimlərsə. Kimlərsə toyuna gəlibsə, əgər onlar onların toyuna gəlməyibsə, valla ayıbdır, günahdır. Görəsən, niyə gəlmişsiniz ki, gətirin pullarını verin, anonimlik də qorunun, amma həqiqətən belədirsə, o pulları vermək lazımdır. Cəmaatın haqqı var və yaxud da ola bilər, o sizin toyunuza gəlib, valla bizə deməyib, ümumi olaraq deyirəm, pul ata bilməyib, amma sahib gəliblərsə, yenə də sizin imkanınız varsa, 50 manatla heç kim imkanlı olmayacaq. Aparıb onların pulunu da verə bilərsiniz. 280 manatı ödəyə bilmirlər lambarda ki, gedib o qızılları da götürsünlər. Bəlkə də götürsələr, onlar elə söz söhbətin dərdindən deyəcəklər, verin. Amma deyirik ki, verməyin, o qızılları verməyin. Ara verirlər, heç onda. Yaşın olaraq bir şey deyim, doğrudan da burada... Sənin verilişi 100 minlərlə insan baxır, ən az Azərbaycan segmentində. Dünyada baxanlar çoxdur, bunu dəfələrlə mən demişəm studiyanın xüsusi bölməsi deyib. Bilirsiniz nə tərdir? Mən nə Fatma xanımın ekspert kimin işinə qarışa bilmərəm, necə danışır. Şükür Allah, özü ağıllı başlı insandır, bugün sayılan seçilən ekspertdir. Mən bir balacı olaraq özünüzdə bir, ən azı 9 ildir səndən işləyirəm. Mən heç vaxt gələn insanların üstünə getmirəm. Mənim qabağımda oturan insanı, mən iqtisadiyyatçıyam. Onun baş parmağına baxıb tükünə qədər 400 dənə səhv çıxadaram. Onun daşıdığı xəstəlikləri də gözündən görülən qoya bilərəm diagnoz. Amma məqsədim mənim o deyil. Mən, məsəl üçün, hüquqşünas olaraq mənim sual nədir də? Sual odur ki, bu adamın qudası bundan qızıl tələb eləyə bilər yoxsa yox. Mən də dedim, eləyə bilməz və mülkü məcəllərinin müvafiq maddəsini istinad elədim ki, Hədiyə geri tələb etməsi mümkün deyil. Yalnız daşınmaz əmlak, torpaq, bağ, ev bir halda bir il ərzində geri istənilə bilər ki, hədiyə alan, hədiyə edənə qarşı özünə və ya ailə özünə ağır və xüsusilə ağır cinayət törətsin. Mən sənə ev bağışdıram, sən mənim övladımı övlüdürsən. Təbii ki, mən onu geri alacaq. Digər hallarda heç bir halda təkrar eləm, hədiyə geri qayıtmır. İndi Fatma Qamuna mənəvi, psixoloji, ictimai mövqədən yanaşır. Hüququdur, desin. Tabi uşaq gələcək dünyaya. Mən də, yox, mən də indi onun üçün... Onun üçün... Onda kimi qoyacaqlar Lombarda? İndi qoy, gör nə deyirəm də, Fatma xanım, bilirsən nə fərdi. Amil müəmmin verilişi bugünə qədər onunla seçilib ki, burada heç kim təhqir olunmuyub. İndi sən də elə verir. Kimi təhqir eləmişsin? Yox. Tənqid eləyir. Mən tənqid eləyirəm. Mən reallığı deyirəm. Ay, sağ ol. Mən bir söz deyirəm. Mən efirə, publikaya oynayan insan deyiləm. Bu mənim xarakterimdir. Mən də düşünürəm, onu da deyirəm. Fatma xanım, publikaya oynamaq başqa şeydir. Sən hörmətsiz... Bunu Loğman müəllim publikaya oynayır demək. O xanıma hürməzsiz desəm, kül başıma nə gün desən, toyuqa gəlməyib desəm, onunla mən
xalqın rəğbətini qazanacağımsa, qoy mənə nifrət eləsin. Fatma xanım çıxışında o cür deyirdi. Ona oxşar sözlər. Ona oxşar söz deyirdi. Mən bir şey deyim. Eşitiniz nə deyir? Mən əgər... Yox, eşitiniz loğma mənim nə deyirdi? Eşitirəm, mən cavab verməyə qadirəm. Mən bugün tənqid olunuramsa, özüm kimi varamsa, qoy belə tənqid olunur. Nəinki yalandan obraza girim, burada mələk qismində oturum, amma kənarda mənə onda tərif yağdıracaqlar. Fatma xanım, sən namuslu, qeyrətli bir Azərbaycan qızısan. Sən TikToker deyilsən, sən bəzi İraq müğənnilərdən deyilsən ki, sənin haqqında kimsə burada ictimai mövqə yaratsın. TikTokerlərin hamısı bəyəm. Hamısı yox, bəziləri. Onda deyim bəziləri. Heç vaxt mən həmişə demirəm, bəziləri. İndi dediniz o cümləni, bayaq. İndi ola bilər, turistik qoya bilmədim qabağına, indi sürətli efir gedir. Ona görə mən sizin, görürsən, başlayanda dedim ki, mən fikrimi deyirəm. Mən bir söz demirəm ki, mən sizə bir söz dedim mi? Mən görürsən, sözümü başlayanda dedim ki... Bir ildən sonra dağılacaq ailənin gələcəyini, mən indi görürəm. Nə bilirsən, sizin acığınız olar bir 60 il yaşayın. İndi mən verilişdə dedim ki, bacım, ad dəyişmə hansı mərhələdədirsə, mənə müraciət edin, tezləndirim. O uşaq dünyaya gələnə qədər ad məsələsini həll eləyək. O xanımı da bir aya zaksa salırlar. Ortada hamiləlik varsa daha tez, 3 günə də salmaq olur. Ad familiyanı dəyişin, gələk zaksızı eləyək. O uşaq doğulanda ata qrafası, ana qrafası boş qalmasın. Eviniz var heç olmasa? Hə. Mən bindim yəni, o şirək ki, əlimdən gələn budur, bunu təklif edirəm. Yoxsa indi o... Qardaşın, o indi saç düzümü niyə belədir, köynəyinin boynu kirlidir, mən nə dəxli var, ay Fatma? Mən bugün kimisə qeyibsin, qeyibizə bir kəlmə söz dedim mən. Yox, indi o publikal deyil. Loğma, mən fikri tamamilə başqa istiqamətə yönəlir. İndi hörmətsiz adamdır, hörməti yoxdur, pinti adamdır. İndi gəlib amili deyib, gəlib amildən kömək istəyir. Xasiyyətinə görə qazanır, nəyinə görəsə yox. İnsan xarakterinə görə hörmət qazanır. Amili həyatda amil mənə deyir, həyatda sən mənim əmimsən, doğma. Amma bu verilişdə mən qonağam. Mənim bir yerim var da, bir stolum qonağam. Mən bu ev yəsi də öyrənməsən ki, mən ev yəsiyəm, Mustafa Fakir olaraq. Ol, mən bir söz demirəm ki, Allah daha da üstün eləsin, daha yuxarı. Mən həmişə sənin uğuruna sevinmişəm, ailəvin uğuruna sevinmişəm. Amma bura gələn insanların heç biri müəyyən kateqoriya insanlar. Bunların ali təhsili yoxdur, bunlar sən deyən insanlardan deyil. Bunun üzrə YSK-da işlər də gəlib burada, niyə şeydir metal daşı. Siz haradan hara yönətdiniz? Ay, yoxudur da hörməti paltarı bu gündədir, nəyiniyə qovaq keçsin? Paltarla da ki hörmət. Mən nəyinəndir, savadı yox, pulu yox. Sizin nə eviniz var, villalarınız var, niyə hörmət var? Onun ali təhsili var. 5 hektar torpağı var, bəsidir. Heç nəyi də yoxdur. Heç nə, bir otaqlı ev var adamın. Amma görün necə hörmət sahibidir. Onlandır ki, yaxşı deyəcəksin, Ayda xanım, o boş problemsizdir. Aydın da, bura Fatma xala gəlir. Nəyi var Fatma xalanın? Savadda yoxdur, bir şey yox. Niyə hörməti var? Loğma müəllimə dediklərinə razı deyilsin. Xeyr. Heç razıyım. Çünki Loğman müəllim mənim dediyim... O deyil, o mənə qarşı sərf danışdı. Loğman müəllim mənim dediyim cümlələrə don geyindirir. Mən niyə də? Deyim də niyə? Deyim də niyə? Niyə? Qardaş, mən hüquqşünasam. Niyə don geyindirirsən? Mən ixtisasım odur. Mən bəlkə səhv eşidirəm, ola bilər. Mən də pedagogam. Mən bir söz demirəm, ey. Sosiologam. Adə, ol da Allah belə ginekolog olar, ol ki, mən olur. Ginekolog deyiləm, Allah eləyərdə ginekolog olar. Mən deyirəm ki, mənə aparıcı, baxır gözümə mövzu verir. Bir hədiyə geri tələb edilir. Haqlıdır, haqsız deyirəm, haqsızdır. Onun toyuna niyə gəlməyiblər, niyə hörmətsizdir, mənə maraqlı deyil. O hissəsi mənim üçün maraqlı deyil. Amma Fatma xanım kimi davranış lazım deyildi, deyirsən. Niyə? O da lazımdır. Verilişin rəngərək olmalıdır. Sən elə də, qardaş, o biri verilişlərdə döyüb qovurlar. Bizə lazım deyil. İstəyirsən olsun, istəyirsən olmasın. Ona sən qərar verirsən. Amma Fatma xanıma siz dediniz ki, publikaya işləyir. Publikaya mən dedim. Siz ona dediniz daha çox. Mən Baxıram, saxla gəlib baxıram. Bax, bir dənə bir söz soruşuram. O zaman, indi baxacaq, aşağı qoy xəyələ. Bax, o zaman deyəcəm ki, halal deyə sənə, valla. Durub sənə öpəcəm. Yaxşı mənada. Bax, bir kişinin adını çək ki, bu efirlərdə. İstəyir Zahar Baxşəliyevin, bax, mən adı çəkirəm. İstəyir, nə bilim, Lailə Azərtajın və s. Deyirəm ki, bu iki ekspert konkret publikaya işləyir. Deyə sənə halaldır, sənə bu gün bir hədiyə məndən. Ekspertdən danışırsan. Ekspertdə, sən ekspertdən danışırsan. Deyinə bax, məsələn, bizimlə sən verilişində, sən axtarıram verilişində və s. İkisinin adını çək, mən sənə deyəcəm, möhtəşəmdir. İndi mən sənə bir şey deyim də, sən məni başqa ekspertdən dəyişik saldın. Mən həyatı boyu ekspertdən bir yerdə çörək yiyirəm.
Düzdür mü? Yox, axı deyirsən axı başqaları kimi. Mən çörək yediyim adamı arxadan vurmaq mənlik deyil. Yox, başqaları var, nifrət elədiyin adamlar deyirsən, publikaya işləyir. Onların ikisinin adını çək. Anar Vəzroğlu. Sonra ikinci? Yəni, mən bildiyim publika oynayanlardan. Anar Vəzroğlu, sonra kim? İradə xanım, siz ailə işinə qarışmayın da, xarş edirəm. Biridir mənim üçün. Biridir. İkisini desəydin, hədiyə alacaqdım. Yaxşı ki, birini dedin. Amma mən, yəni, Anar müəllimədə böyük hürmətim var. O da onun işi odur, odur. Mən nə eləyə bilərəm ki? O, onun xarakterədə işi odur. Böyük bir iddia gəldi bu ailə ilə bağlı. Gəli, gəli. Xəyələ ilə bağlı, əsasla. Ki, deyirlər, ay xəyələ, işləsən, verir ona baxım, sonra bu iddianı səsləndirəm. Çünki çox böyük bir iddiadır. Nədir bu? Mikrofonu götür. Tullantı yerlərindən, bax, bu formada əziyyət çəkir, yığırlar qalçıq qabları. Mənim imkanım var, 5 madın, 3 madınlardan dolanır. Bunu niyə çəkmişsən? Dəniz qıraqlarından gedib yığıram. Ay, vallahi işiniz olmasın. Onda mən də o iddianı səsləndirmirəm. Niyə səsləndirmir çəki düzgün iddianı? Niyə səsləndirmir? Sən bu qədə ürəyim var, sən niyə belə daş ürəkli göstərirsən?